Salam. Bugün biz deməli sendviç hazırlayacağız. Hansı ki böyüklərin de kiçiklərin de çok hoşladığı bir şam yemeği veya da ki yüngül nahar yemeği kimi sayılır. Bunun için bize ne lazımdır? Bunun için bize yumurta, kalbasa, biçina da olabilir, kalbasa da olabilir. Şimdi bugün biz kalbasadan istifade etmişiz. Holland peyniri, mayonez, biber, birazcık göğerti, bir de turşu xiyar. İstəsəniz təzə xiyardan diləmək olar. Yəni mövsümə uyğun mən turşu xiyar seçmişəm. Bir de zabur çörəyi. Deməli bu çörək biz bir porsiyanı göstərəcəyik sizə. Burada 3 porsiyalıqdır. Mən bir porsiyanı göstərəcəm sizə. Baxarsınız. Bir de biraz kərə yağı. Hansı ki çörəyə deməli qızdırandan sonra lazım olacaq. Əvvəlcə bizdə nə lazım etmək? Əvvəlcə biz deməli göyərtini doğrayacağıq xırda-xırda. Sonra isə kalbasanı qızardacağıq şit yağda. Biz göyərtini doğradıq. Göyərtini doğrayandan sonra deməli biz kalbasanı deməli qızartmalıyıq. Bunun için biz biraz kərə yağı götürmüşük. Bir balaca da qarğıdalı yağı ora əlavə edəcəyik. Bu yağın deməli kalbasanı qızardandan sonra həmin bu yağda yumurtaları glazov düzəldəcəyik. Qız. Yağımız dağ oldu. Kalbasaları qoyuruq, qızardırıq. Burada deməli biz hardasa 3 porsiyalıq götürmüşük. Bir porsiyasını pişirib hazırlayıb göstərəcəm. Deməli bir üzü qızardı. İndi çeviririk o bir üzərinə. Bunları qızardandan sonra qaba yığanda salfet səririk qabın üzərinə ki, o yağı canına çeksin. Salfetin üzerine yığacağız. Üzerine yığacağız. Həmin bu yağa sonra glazovları düzeltir buracık. Yumurtadan glazov eləyəcəyik. Artık kalbasalar kızardı. Bunları götürürüz. Bak bu cürə salfetin üzerine yığırız. Yumurtanı qızardana kimi biz bu çörəkləri duxovkaya, sobaya qoyacağıq. Hardasa bir 5 dəqiqə. Orada bu biraz qızarmalıdır. Və sonra götürüb üzərinə yağ çəkəcəyik. Deməli yumurta artıq hazırdır. İndi bunu qaba qoyuruq. Bu cürə. Çörək qızana kimi biz biberi, pomidoru deməli doğruyuruq halqa-halqa. Çörəklərimiz artıq qızdı. Bax bu cürə. İndi bunun üzərinə bax belə yağ çəkirik. Kərə yağıdır. Bu ona görə olunur ki, deməli yağı canına çəksin çörək və çörək onda yumuşaq həm də dadlı olur. Məsləhətdir ki, bunu hazırlayan kimi süfrəyə verəsiniz, yəni yeyilsin, qalmasın. Ona görə ki, çörək isti halda çox gözəl təam olur, dadı qəşəng olur. Bu belə. Əvvəlcə nədən başlayırıq? Əvvəlcə biz kalbasadan başlayacağıq. Yox, əvvəlcə biz yumurtadan başlayacağıq. Yumurtadan. Yumurtanı elə qoymaq lazımdır ki, dağılmasın. Deməli yumurta üzərinə kalbasa. Evet.
kalbasını. Kalbasanı istəsəz çox da eləyə bilərsiniz. Heç bir ziyanı yoxdur. Deməli kalbasa, bunun üzərindən biber. Biber. Deməli üzərindən Holland pendiri. Belə üzərindən biber, polan pendiri, turşu xiyar. Turşu xiyar. Pomidor axıra qalsın. Pomidor da var. Pomidor var. Pomidor. Pomidor. Mayonez. Çörəyi, o birisi çörəyi üzərindən basanda mayonez axıb tökülməlidir. Yəni bunun gözəlliyi ondadır. Mayonez. Onun üzərindən biraz göyərtir. Göyərti zövqə görədir. Kim istəsə eləməsin. Nəyimiz qaldı? Dur, göyərti. Eşləmək. Bunda mayonezini biraz artıq edir. Ona görə ki, mayonez axmalıdır. Axırda isə deməli ikinci çörəyi bax belə sendviçimiz gördüyünüz kimi hazırdır. Kim əgər bəyənirsə, xoşu gəldisə, siz də evdə özünüz üçün hazırlaya bilərsiniz. Xoş olsun. Biz deməli zavuq çörəyinlə sendviç düzəltdik. İndi isə təndir çörəyinlə, təndir çörəyinlə də düzəldəcəyik. Siz də hansını bəyənsəniz, həmin ondan istifadə edəcəksiniz. Əvvəlcə deməli biz çörəyi yağladıq, qızdırmışıq dinə onu sobada. Deməli yumurtanı birinci elədiyimiz kimidir. Hamısı təkrar olunur. Yumurtanı. Kalbasa. Kalbasa. Pomidor. Bu etapları düzməyi, yəni kim necə istəyir? İstəyərsiniz birinci pomidoru, istəyərsiniz biberi. Kim necə istəyir, elə də düzə bilər. Deməli pomidor. Sonra biraz göyərti. Biraz göyərti. Biber. Biber. Holland pendiri. Holland pendiri. Bir de mayonez. Turşu xiyar qaldı. Bunları bir-birinin üzərindən çörəyə qoyanda, yəni narahat olmayın. Onlar hamısı dadları bir-birinə qarışır və çox ləzzətli olur. Bax, ikinci sendvicimiz. İkinci sendvicimiz, bax, bu cürə alındı. Hansını bəyənsəniz, ondan da mən siz də düzəldir, bunu şərə bilərsiniz. Bu çox.